Real'dasın. Bakıda Avro 2020'nin heyecanı devam edir. Paytaxtın 4 oyunu ev sahibi edəcək. Paytaxtda personajların növbəti paradı keçirilir. Bu dəfə Bakı Olimpiyat stadionunda təşkil olunacaq Wales Türkiyə maçı öncəsi Targov adlanan ərazidə növbəti parad təşkil olunur. Paradda Türkiyə və Wales millilərini təmsil edən rəqqaslar, musiqiçilər, maskotlar və azarkeşlər cəlb olunub. Parad paytaxt sakinlərinin də marağını cəlb edib. Xatırladaq ki, Bakı Olimpiyat stadionunda keçirilən ilk oyunda İsveçlə ilə Wales millilləri bir-birli bərabərə qalmışdılar. Biz bayaq da qeyd etdiyim kimi bu günləri Türkiyə və Wales komandaları qarşılaşacaq. E qrupunun son oyunu isə Türkiyə İsveçləni sınağa çəkəcək. Realda qalın, Real izləməkdə davam edin.